Gənclər və İdman Nazirliyinin 9 noyabr bayraq günü münasibətilə iradənlə qalib gəl şüarı altında keçirdiyi aksiyalar davam edir. 1-3 noyabr tarixləri arasında keçiriləcək aksiyalarda Nazirliyin tabiəçiliyində olan 34 Olimpiya kompleksində açıq qapı günləri təşkil edilir. Gənclər üçün müxtəlif idman növlərində yarışlar və oyunlar keçirilir. Bugün belə aksiyalardan biri də Qazax Olimpiya kompleksində baş tutub. Tədbir çərçivəsində titullu idmançılar və məşqçilər də seminarlar keçib nümunəvi çıxışlar ediblər. Bugünlük ve